Sapphire Saray təqdim edir. Azərbaycanda beynəlxalq yeni il karnavalı. Rumıniyadan dünya şöhrətli Sia. Ukrayna top çartından DJ Miss Manik. Fransadan əfsanəvi Kaoma. Azərbaycandan sevilən mahnıları ilə Ədalət Şükürov. Avropanı fəth edən Eldar Qasımov. Cazibədar Samira Əfəndi. Xarizmatik Rauf. Və Azərbaycanın pop divası Aygün Kazımova. Karnavalın aparıcıları Ukrayna gözəli Olga Bliss və mən Azər Axşam. Dünya ulduzları sizi gözləyir.